Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim, siz salamlayıram. Bugün mən sizə Sabunç rayonu Savalan qəsəbəsində yolu asfalt olan super modern üslubunda tikilmiş həyət evi sizə təqdim edəcəm. Evin qiyməti 87 mindir. Sənəti evin də torpağında kupçasıdır. Real acıma endirim olunacaq. 2,2 torpaq sahəsində yerləşir. Həyət tam ətdaşla döşənmişdir. Yolu asfalt, məktəblə arası 5 dəqiqədir. Çox keyfiyyətli tikilmişdir. Həyət tam ətdaşla döşənmişdir. Həyətində əkin üçün yer qoymuşdur. Kommunal xətlər çəkilibdir. Suyu, qazı, işığı daimidir. Və 40-40 betonu var. Polu laminatdır, amma yəni dikin üstündən vurulmuyor. Pol taxtaların qoyulub, sonradan laminat vurulub. Yəni onu da sizə təqdim edeyim, tikintisini, baxın. Pol taxtalarıdır və tolu betondur. Gördüyünüz kimi o daşların izidir belə, yəni qazıb baxa da bilərsiniz. Həyəti bu cür genişdir, səliqəlidir. Yolu asfaltda 139 nömrəli marşrut keçir evin yaxınlığından. Bu gözəl ev satışdadır. Kim alsa Allah xeyrin versin. 10 daş kürsüdə tikilmişdir. Belə balkondur, mərmərdir. Balkon qəşəng səliqəli və keçir evin içərisinə. Koridor. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Solda belə bir mətbəx yerləşir. Pəncərəsi şəbəkədir. Qapıları Avropa qapılarıdır. Bir yataq otağıdır bu cür. İstilik sistemi, kombini, dairəvi qoşadaşla tikilmişdir. Sağda belə bir zal yerləşir. Evin zalı da bu cür. Gördüyünüz gibi maşallah 130 kvadrat metrdən ibarətdir. Sizi çox yormaq istəmirəm. Real alıcılar dərhal bizdən əlaqə saxlasın. Qalan ev deyil. Sonra demin ki, Nuray xanım, biz görmədik. Elə ev var bizdə valla. Bir il sonra 10 il sonra da zəhk gəlir. Amma o ev satılıb artıq. Ona görə də tələsin. Ev almaq istəyirsinizsə, fərqli ev almaq istəyirsinizsə, xanımların zövqünə görə də bu ev. Santar Qovşağı evin içərisində yerləşir, istip oldu. Mən bir xanım olaraq bilirəm ki, bizim xanımlar bu cür evləri çox sevirlər. Çünki modern üslubunda olan evlər çox qəşəng olur. Səliqəli, keyfiyyətli. Yəni, keyfiyyətinə cavab deyəm. Gəlib ustalarınızı da gətirə bilərsiniz, baxdıra bilərsiniz. Ətraf da superdir. Sakit, gözəl bir yerdə yerləşir. Yəni, palçığa girməyəcəksiniz. Yolu asfaltdır. Marşrut da yaxınlığında. Məktəb, bağça, marketlər hamısı ətrafda yerləşir. Təcili satılır. Səhifəmi izləməyi, videolarımı bəyənməyi unutmayın. Öncə də sizə təşəkkürümü bildirirəm. Kim alsa Allah xeyrin versin. Çox istəyərdim müştərilərimdən birinə qismət olsun. Çünki həqiqətən də gəldim, baxdım. Həqiqətən də çox gözəl evdir. Bilirsiniz də belə evlər Mərdəkanda çox bahadır. Amma biz münasibdir. Yəni, həm də ki, müəllimin belə deyək də ilk işlərindən biridir. Çox sərgəli bir şey yaradıb. İnşallah davamı gələr. Xeyirlisi inşallah. Təcili satılır.